o gün keçəl qoymuşdu onu ora. Yenə Ərəb, Kürdəmir rayonu Ərəb qalı kəndini qara günləri başladı. Biz Cənab Prezidentdən, İlham Əliyevdən kömək istəyirik, bizə kömək eləsin. Yoxsa bizim kəndin 70% qırılıb gedəcək, azara düşəcək, xəstəliyə düşəcək, malaria xəstəliyə düşəcək. Su istəyirik konkret, dövlətimizə güvənirik, prezidentimizə güvənirik, həmişə də onun arxasında yox, kömək istəyirik o kişidən biz. Buyurun.